Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Rusya ile Cənubi Kipr Rum administrasiyası arasında əlaqələr gərginləşib. Bir qaz xarici mənbə istinadən xəbər verir ki, Rus jurnalistin saxlanılması və Rus diplomatın yaralanmasından sonra Kreml administrasiyası Cənubi Kipr'ə nota verdi. Rusya Xarici İşlər Nazirliyi bir Rus jurnalist və Rus diplomata qarşı qəbul edilməz və təxribat xarakterli hərəkətlər edildiyini əsas gətirib. Nazirlikdən verilən açıqlamada Kipr səlahiyyətlərindən rəsmi üzr istənildiyi, jurnalistin dərhal sərbəst buraxılması və hadisə ilə bağlı açıqlama tələb edildiyi də bildirilib.